Abşeron rayonunun Məmmədli kəndində yeni istifadəyə verilən tam orta məktəbdə müxtəlif yaş qruplarını əhatə edən istedadlı uşaqlarla məktəblilərin şəxsiyyət kimi formalaşmasında təlim-tərbiyənin rolu mövzusunda keçirilən açıq söhbət də yadda qalan oldu. Tədbirin təşkilatçısı və aparıcısı, məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Nuranə Cavadova, məktəbin direktoru Elbəyi Abdiyev və digər çıxış edən müəllimlər tədbirin uşaqların fərdi inkişafında, intellektual səviyyələrinin və dünya görüşlərinin formalaşmasında, bilik və bacarıqlarının, qabiliyyətlərinin üzə çıxarılmasında əhəmiyyətini qeyd etdilər. Azad tərbiyə nəzəriyyəsinin banisi Jean-Jacques Rousseau demişdir ki, əgər hər hansı bir şagirdi tərbiyələndirmək istəyirsənsə, ona uzun-uzadı öyüd nəsihət verməkdənsə, onu lazım olan, arzu etdiyin mühitə sal. Həmin mühit şagirdə insana istədiyi tərbiyəni verəcəkdir. Biz şagirdləri çalışırıq ki, elə bir mühitə yaradaq ki, onlar burada nəinki bilik alsınlar, eyni zamanda yaxşı tərbiyə olsunlar. Biz bilirik ki, eyni tərbiyə müxtəlif mühitlərdə eyni nəticəni vermir. Onun üçün də şagirdlərin tərbiyəsində mühitin rolu çox önəmlidir. Müəllim-valideyn münasibəti, şagird-müəllim münasibəti, bu kimi nüanslara daha çox diqqət yetirmək istəyirik ki, göstərdiyimiz işin səmərəsi də böyük olsun. Təlim-tərbiyə zamanı şagirdlərə ən gözəl təsir edən inandırma metodudur. Biz bu inandırma metodundan istifadə edərək şagirdlərə özlərində inan, güvənc yaradırıq, yaratmağa çalışırıq və çalışırıq ki, şagirdlər özlərini daha inamlı hiss eləsinlər. Əgər bir şagirdi tərbiyə etmək istəyirsənsə, onda irəliləşləri görmək istəyirsənsə, onun nöqsanını təkrar-təkrar onun üzünə vurmaqdansa, onda irəliləşlərin olduğunu vurgulamaq lazımdır. Həmin şagird özünə güvənəcək və bu güvənc də ona irəliyə doğru addım atmaqda imkan yaradacaq. Məmmədli kənd orta məktəbində müntəzəm olaraq keçirilən belə silsilə tədbirlər şagirdlərin əqli və əxlaqi, ideya-siyasi, əmək, hüquqi, ekoloji tərbiyəsində, həmçinin onların azərbaycançılıq, bütün varlıqlara sevgi, milli mənəvi və ümumbəşəri dəyərlərə hörmət, insansevərlik və vətənpərvərlik ruhunda inkişafında mühüm rol oynayır. Şagirdlərin bir şəxsiyyət kimi formalaşmasında məktəbin təlim-tərbiyənin rolu mövzusundakı toplantı həqiqətən də çox təqdirə layiq oldu və bir daha biz şagirdlərin ümum biliklərini, onların suallara verdikləri cavablardan belə qənaətə gəldik ki, artıq şəxsiyyətin formalaşmasında mühitin böyük rolu var. Misal üçün, bizim qabaqki illərdə olan məktəbimiz darısqal, uyğunlaşmış binada yerləşmişdir. Onunla indiki kiçik bir vaxtda, yəni ki, 2012-ci ilin sonunda məktəb söküldü, yerində bu məktəb tikildi və bu məktəbin ikincisi ilə o məktəbin söküntüsü arasında cəmisi 5-6 ay vaxt keçib və bu müddətdə artıq hiss olunur ki, şagirdlərin şuurunda, təfəkküründə, dünya görüşündə böyük dəyişikliklər olub. Bunun səbəbləri ondan ibarətdir ki, yeni tikilmiş məktəb, müasir tipli məktəbdir. Bütün texnika avadanlıqlarla təchiz edilib, kompüter otaqlarımız var, artıq şagirdlər internetdən istifadə edirlər. Dünyada baş verən proseslərlə, hadisələrlə tanış olur, təhsilin, elmin yeni-yeni nailiyyətlərini öyrənirlər və bu artıq şagirdlərin bir şəxsiyyət kimi formalaşmasında böyük rol oynayır. Müəllim şagirdə nə qədər müstəqillik verirsə, şagird də eyni zamanda o müstəqilliyi inkişaf etdirir və fikirlərini, düşüncələrini tam dolğun şəkildə müəllimə çatdıra bilir. Eləcə də bugünkü tədbirimizdə də şagirdlər qoyulan bu kimi məsələlərə çox yüksək səviyyədə cavablar verdilər və bu cavablar bizi çox qane etdi və biz belə tədbirləri məktəbdə daha intensiv keçirməyə çalışacaq ki, şagirdlərin bir şəxsiyyət kimi formalaşmasında, özlərini hiss etmələrində, özlərini təsdiq etmələrində belə tədbirlərin rolu böyükdür. Çünki bugün hər hansı bir cəmiyyətdə durub sərbəst fikrini söyləyən şagird artıq özünə inamlı bir şagirdə çevrilir və həyatda özünü təsdiq etməyi bacaran bir insan kimi məktəbdə formalaşır. Tanınmış
Tanınmış pedagogların fikrincə pis uşaq yoxdur. Hər bir uşağı əsl, həqiqi insan kimi tərbiyə etmək, kamil vətəndaş kimi yetişdirmək mümkündür. Bunun üçün müəllim, tərbiyəçi uşağın gözlərindəki parıltını, qığılcımı görüb onu alışdırmağı bacarmalıdır. Məmmədli kənd tam orta məktəbində belə təcrübəli müəllimlər çoxdur və onların uşaqlarla müxtəlif mövzularda apardıqları bütün söhbətlər və diskussiyalar şagirdlərin hər tərəfli inkişafına xidmət edir. Bugünkü tədbirimizdə biz müxtəlif yaş həddində olan uşaqlarla söhbət apardıq, onların düşüncə tərzini, onların maraqlarını öyrənməyə çalışdıq və çox sevindirici haldır ki, hər bir yaş həddində olan uşaqlar öz düşündüklərini, fikirləşdiklərini daha sərbəst şəkildə, normal şəkildə çatdıra bilirlər. Və bu, təbii ki, müəllimlərin əməyi, zəhməti burada özünü göstərir. Təhsil müəssisələrində təlim-tərbiyə işini intensivləşdirməyin mühüm yollarından biri tərbiyəyə sistemli yanaşmaqdır. Bu yanaşmada maddi-texniki baza, tədris planı, fəaliyyət növlərinin müəyyənləşdirilməsi, düzgün metodlar və vasitələrlə yanaşı, keçirilən tədbirlərin mövzu rəngarəngliyi, əhatəliyi və səmərəliyi də əsas rol oynayır.